Mən Hüseynli Ömər, 3 nömrəli məktəbdə oxuyuram. Mən müəllimlərimə hörmətlə yanaşıram. Anamla atamı çox istəyirəm, bacımı da. Nənəmi də çox istəyirəm. İki nənəm də atamın anasında, anamın anasında. Amma bir az ən çox anamın anasını daha çox istəyirəm. Hamı bir də nənələrinə, bir də babalarına sayğılı davranmalıdır. Nənələrimizə hörmətlə yanaşmalıyıq. Onların bir dediyini iki eləməməliyik. Onlar nə deyirsə odur. Necə həsrətinə anarım. Dünya hələ bizim üçün nağıldı. Minazın alışırdıq, yanırdıq özümüzü bir... Mən məktəbə də gedirəm. Məktəbə gedəndə dostlarımla bir yerdə gedirəm. Onlarla birlikdə söhbət edə-eləyə, zarafatlaşa-zarafatlaşa gedirik. Bəzən maşınlardan, bəzən futbolçulardan danışırıq yolda. Bir az da öz dərslərimizi bir-birimizə danışırıq. Məktəbə çatanda yuxarı qalxıram, müəlliməmə salam verirəm və dərs başlayır. Dərs başlayanda birinci dəftərimi, kitabımı çıxardıram, ayın tarixini yazıram və müəllim çağıran uşaq gəlir çıxır lövhəyə və yazısını yazır. Mən də gündə belə çıxan şagirdlərdən biriyəm, 5 il oxuyuram. Ən sevdiyim fən isə riyaziyyat fənnidir. Riyaziyyat fənnini çox sevirəm. Dillərdən isə ən çox Azərbaycan dili, sonra ingilis dili, rus dilini bilmirəm. Çox pisəm rus dilində. Bundan xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı. Hələ onda sevincimiz çox idi. Yazılanı bir sirgi ilə pozmaqda ayaq bizim üçün asan. Mən sinif yoldaşlarımı çox istəyirəm və bunun kimi də müəllimlərimi. Bütün uşaqlar valideynlərinə qoyduğu hörməti müəllimələrdə qoymalıdır. Çünki müəllim ona elmi, gələcəkdə nə edəcəyini öyrədir. Mən dostlarımdan ən çox Nihat adlı dostumu çox istəyirəm. Ən çox onunla ünsiyyət qururam, ən çox onunla söhbət edirəm. Sirlərimi bəlkə də hamısını onunla paylaşıram. O dərsə çıxmamışdan qabaq, o mənə dərsin qabaqcadan təkrarını soruşur, dərsi yaxşı bilim deyə. Mən zəng vurulanda dostlarımla tənəffüsə çıxıb oyunlar oynayırıq. Dostlarımla mənim ən çox oynadığımız oyunlardan biri də Əlim Səndədir. Biz kaldorda o yana bu yana qaçıb Əlim Səndə oynayırıq. Birli günləri ən təmiz arzu günləri. Mən məktəbdən gələndə kurtkamı və ayaqqabımı soyunub içəri girirəm. Valideynlərimlə, bacımla, nənəmlə salamlaşıram. Paltarımı dəyişirəm və yeməyimi yeyirəm. Və sonra dərslərimi oxuyub, tez qurtararsam isə əgər, dincələ bilərəm. Tez qurtarmasam, saat düz 11-12-yəcən yatmıram qurtarana qədər. Soruşsalar ki, uşaqlıq yaxşıdır, yoxsa böyümək yaxşıdır? Mən uşaqlığı seçərəm, çünki uşaqlıqda elə bil uşaq valideynlərini daha çox önəm verir, daha çox önəm verir. Uşaqlıqda uşağın hər dediyi olmur, ancaq valideynlər eləməyə çalışırlar. Əllərindən gələn qədər. Yanı bir ömrə bərabər sihirli günləri, ən təmiz arzu günləri, ən təmiz arzu günləri.
Azərbaycanın bir vətəndaşıyam. Azərbaycan ölkəsinin rəsmi dili Azərbaycan dilidir. Prezidentimiz isə İlham Əliyevdir. Bizim milli liderimiz isə Ulu Öndər İlham Heydər Əliyev olmuşdur. İlham Əliyev, indiki prezidentimiz İlham Əliyev bizim ölkəmizin abad olması üçün əlindən gələni edir. Mən də bölgəndə onun yolu ilə getməyi çox istərəm. O, Azərbaycanı müstəqil günlərə gətirmək üçün çox çalışmışdı. Geyimimiz, hüququmuz bir idi, şagird idi hamımızın adıdır. Elə bil ki, boyumuz da eynidi. Aman Allah, nə xoşbəxtik biz onda. Bir müəllim töhmətiydi dərdimiz. Bir töhmətdən niçin-niçin yanırdı.